Rusiya ordusu Xerson vilayətində Kaxovkas elektrik stansiyasının partladığı, bu barədə Ukraynanın Cənub Əməliyyat Komandalığı xəbər verib. Bildirilir ki, hazırda dağıntıların miqyası, suyun sürəti və həcmi daşqınların ehtimal olunan əraziləri dəqiqləşdirilir. Xerson vilayəti hərbi administrasiyasının rəhbəri Aleksandr Prokudin əhaliyə təcili müraciət edib və suyun səviyyəsinin 5 saat ərzində kritik həddə çatacağını bildirib. Rusiya ordusu daha bir terror aktı törədib. Kaxovkas elektrik stansiyası partladı. 5 saatdan sonra su kritik həddə çatacaq. Təhlükəli ərazilərdən sakinlərin təxliyəsinə başlanılıb deyə o məlumat verib. Prokudin sakinlərdən sənədləri, zəruri əşyaları toplamağı və evakuasiya avtobuslarını gözləməyi xahiş edib. Qeyd edək ki, Kaxovkas su anbarı Dnepr-dakı su anbarları kaskadının alt və sonuncu pilləsidir.